İlk baxışdan bu mənzərə çox cəlbedici görünür. 30, 40, 50, 70 faiz endirimlər. Müştəri düşünür ki, mağazada endirim kampaniyası var və lazım olan malları xeyli ucuz qiymətə almaq mümkündür. Bəs reallıqda bax küçələrini bəzəyən bu elanlar həqiqətən satılan mallara şamil edilirmi? Bu endirimlər nə dərəcədə reallığa uyğundur? Satçılar bu kampaniyaların müştəri axınına səbəb olduğunu və onların endirimlərdən məmnun qaldığını deyirlər. İbrahim adlı bu satçı deyir ki, endirim elanları olmayanda əksər mağazalarda alıcı qıtlığı yaşanır. Hətta yaxşı geyinmək istəyən müştərilər arasında bir sıra bahalı brendlərin bu kampaniyalarını gözləyənlər də var. Endirim deyəndə ki, hamı bu dəqiqə endirimə qaçır. Endirim olmayanda heç kim, yəni tək tük adam gəlir. Hamı endirimə qaçır. 50%, 30%, 70%, hətta şok endirim. Hamı endirimə qaçır. Sizə gələn müştərilər məsələn endirim də tələb eləyirlər? Eləmirlər ki, müştərininki bir dəqiqə endirimdir. Cibinə şey olsun da, yəni belə deyə də stupka eləyir cibinə. Ona görə. Bəs alıcılar, onlar mağazaların bu kampaniyaları haqqında nə düşünürlər? Endirim nədir ki, o yazır ki, mağazında 70% endirim var. Deməli, onun qiyməti o qədər qoyub ki, o 70% yarı çıxır həmin qiymət. Elə hesab edir ki, ayaqqabını qoyub 300 mağda. Ayaqqabı 300 mağdalar. Elə düzgün deyil şeylər. Endirim qoysa, endirim yoxdur. Qiymət snosun, yəni düzgün qiymət olmalıdır. Elə bu saat mallar var ki, inandıram sən elə mağazına var ki, 20 manata gelsen gözəl ayaqqabı varsan. Girsən başqa mağazaya görsən ki, qoyub var 150 dollar. Скидка, в смысле, можно дешевле взять, но опять-таки цены очень дорогие, не соответствуют качеству товара. Ну а так, наверное, со скидкой, конечно, больше можно чего взять, чем такая полная стоимость. Дорого değil. Дорого değil. Yok. Ya şun? Çünkü yazırlar 70% ama mümkün değil, inandırıcı değil. Çünkü evvelki kıymet el üstünde kalır, mən elə gəlir. Ona görə də mən belə mağazinlərlə çox alış-veriş eləmirəm. Azad İstihlakçılar Birliyinin sədri Eyyub Hüseynov bu endirimlərin əksər halda saxta olduğunu və mağazaların yalancı elanlarla müştəri cəlb etdiyini deyir. Eyyub Hüseynov müştərilər diqqətli olmağa və bu reklamlara inanmamağa çağırır. Endirim məsələləri ilə bağlı aşağıdakı problemlər var. Birincisi budur ki, istehlakçı dükkanın vitrinində nə bilim dükkan bağlanır, bankrot olmuşuq, tezliklə köçürük, 70% indirim, 80% indirim görür istehlakçı qapıdan girəndən sonra seçdiyi mala deyirlər, xeyr, sənin seçdiyin mala indirim aid deyil. Bu bir problemdir. İkinci problem, istehlakçı mal seçir, ona güya indirim edirlər. Lakin istehlakçı malın əvvəlki qiymətini bilmir və müəyyən şübhələr yaranır. Hansı ki, Nazirlər Kabinetinin 80 saylı qərarına görə malın etiketində, üzərində maddi məhsul şəxsin imzası olmaqla onun qiymət sənədi olmalıdır. Və yaxud rəsmi qiymət sənədi, yəni qayməsi olmalıdır. Çox təəssüflər olsun ki, Azərbaycanda satılan malların 80-85%-in heç bir ümumiyyətlə rəsmi qiymət sənədləri yoxdur ki, istehlakçılar öz hüquqlarını istifadə etsin və onun qiymət sənədlərini tələb etsin. Bir qiymət görünür və yaxud bir qiymət üstdən xətt çəkilmiş, heç bir məsuliyyət duymadan bir xətt çəkilmiş, heç kəsin imzası olmayan kiminsə çəkdiyi xətt güya ki, başqa bir endirimdir. Təəssüflər olsun ki, digər sahələrdə də istehlakçılarının hüquqları pozulur və endirim kampaniyalarında istehlakçılar aldadırlar. İstehlakçılar bilməlidirlər ki, istehlakçıların hüquqları müdafiəsi haqqında qanuna görə onların hüququ var malın istənilən sənədlərini, o cümlədən keyfiyyət sənədlərini, ki, sertifikatlarını, mənşə sertifikatını və əsasən onun qiymət sənədlərini tələb etmək hüququ var. İstehlakçılar bu hüquqlarından istifadə etsinlər. Sənədlər olmayan malı istehlakçılar almasınlar. Həmin mallarla onlar qiymətdə və keyfiyyətdə aldadıla bilərlər. Beləliklə, görən odur ki, paytaxt küçələrində geniş bir aldatma əməliyyatı keçirilir. Buna yumuşaq dillə müştərilərin hüquqlarının pozulması, kobud dillə isə soyğunçuluq demək olar. Qiymətləri həddindən artıq yuxarı qoymaq, sonra isə yalancı endirimlər etməklə onsuz da ən vacib hüquqlardan məhrum olan Azərbaycan vətəndaşlarının müştəri hüquqlarını da qəsd edilir. Tək çarə isə diqqətli olmaq və aldanmamaqdır.